Gürcan'a, Azerbaycan'a kan Urallara Goris Karakimeç. Azərbaycan Silahlı Qüvvələrindən ibarət maşın kolonu Ermənistanın işğalı altında olan Zəngəzur mahallının Gorus rayonuna daxil olub. Bu haqda məlumatlar Ermənistanın sosial şəbəkələrində paylaşılır. Şəxsi avtomobili ilə Gorusda hərəkət edən Ermənistan vətəndaşı önündə hərbi maşınlar gördükdən sonra çəkiş etməyə başlayıb və bildirib ki, maşınlar Azərbaycana aiddir. Onların üzərində Azərbaycana aid dövlət nömrə nişanı var. Esa ver cosa.